Hüquqların peşəkar müdafiəsi üçün vətəndaş vəkillə müqavilə bağlayır. Lakin məhkəmə proseslərində müsbət nəticə əldə olunmayanda vətəndaş vəkilə ödənilən xidmət haqqını geri tələb edir. Nəticədə vətəndaşla vəkil arasında narazılıq yaranır. Bəs qanunla vətəndaşın vəkilə ödədiyi pulu geri tələb etmək hüququ varmı? Vəkillər və vəkillik fəaliyyəti haqqında qanunun birinci maddəsinə əsasən, vəkillik hüquqi müdafiə fəaliyyətini peşəkarcasına həyata keçirməli olan müstəqil hüquqi təsisatdır. Hüquqlarının pozulmasını düşünən vətəndaş onun bərpası üçün vəkilə müraciət edir. Müştəri ilə vəkil arasında vəkilin göstərəcəyi işlər müəyyən edilir və bunun əsasında müqavilə imzalanır. Vəkillər Kollegiyasının 2018-ci ildə keçirilən konfransında hüquqi yardım göstərilməsi haqqında müqavilənin forma və məzmunu təsdiq edilib. Müqavilə vətəndaşın hüquqlarının qorunması ilə bağlı olur və işin nəticəsinə dair hər hansı bir zəmanət də verilmir. Vəkilə müraciət edən zaman buna xüsusi diqqət yetirmək lazımdır. Yəni, işin nəticəsinə dair vəkil hər hansı bir zəmanət verə bilməz. Vəkil müştərinin hüquqlarının peşəkar müdafiəsini təmin edir. Son qərarı isə məhkəmə və ya müvafiq orqan qəbul edir. Qərardan narazı qalanda isə ondan qanunda nəzərdə tutulan qaydada şikayət etmək olar. Bunu da güvəndiyiniz vəkilə etibar edə bilərsiniz. Müqavilə imzalandıqdan sonra razılaşdırılmış xidmət haqqı nağdsız qaydada ödənilir. Vəkillər Kollegiyasının rəyasət heyətinin bununla bağlı göstəriş xarakterli bir neçə daxili sənədləşməsi də mövcuddur ki, müştəri tərəfindən ödənilən pul ancaq vəkil fərdi fəaliyyət göstərən vəkildirsə onun bank hesabına, yox, büro tabeliyində fəaliyyət göstərən vəkildirsə onda həmin məbləğ büronun bank hesabına keçirilir. Heç bir halda artıq o məbləğ vəkilə nəqd şəkildə və yaxud da ki, vəkilə verib, vəkil müştərinin əvəzindən gedib büronun hesabına keçirtmək formasında qəbul olunan deyil. Bəzən olur ki, sonradan müştəri ilə vəkil arasında narazılıq yarana bilər ki, bu müqavilənin ləğvi ilə nəticələnsin. Vəkillər Kollegiyasının üzvü vəkil Paşa Səfərov deyir ki, müştəri vəkilə ödədiyi pulu geri tələb edə bilər. Amma ki, həmin məbləğdən orderin, vəkil orderinin alınması üçün nəzərdə tutulmuş xərclər çıxıldıqdan sonra həmin məbləğ qaytarılır müştəriyə. Həmin vəkil orderi götürülən zamanda müştərinin ödədiyi məbləğdən müvafiq olaraq, qanuna uyğun olaraq həm vergi, həm sosial xərclər tutulur. Və sonra da müştəri həmin xidmətdən imtina edib pulunu geri tələb etdikdə artıq həmin vergi və sosial tutulan o məbləğlər müştəriyə qaytarılmır. Bu tərəflər arasında bağlanmış müqavilədə açıq aydın göstərilib. Ola bilər ki, müştəri vəkildən bir müddət sonra imtina etsin. Bu zaman artıq vəkil tərəfindən müəyyən xidmətlər göstərilmiş olur. Belə olanda vəkil xidmət haqqının bir hissəsini müştəriyə qaytarmaya bilər. Həmin məbləğ tərəflər arasında razılaşdırılmalıdır. Əgər tərəflər razılığa gələ bilmirlərsə, o zaman müştərinin müqaviləni məhkəmədə mübahisələndirmək hüququ var. Bir daha qeyd edim ki, vəkilin işin nəticəsi barədə əvvəlcədən vəd verməsi etik davranış qaydalarına ziddir. Ona görə də vətəndaş işin nəticəsinə görə yox, vəkilin göstərdiyi xidmətə görə ödəniş etdiyini bilməlidir. Necə deyərlər, şərti müqavilə imzalananda kəsin ki, sonra məhkəmədə qarşı tərəf olmayasınız.